Çinarə 600 şagirddən sevimli rəngləri barədə məlumat topladı və bu məlumatları qrafik üzərində qeyd etdi. Qrafikdə bəzi rənglərin adı yoxdur. 600 şagirddən neçəsi qrafikdəkilərdən fərqli rəng seçmişdir. Bu, Çinarənin çəkdiyi qrafikdir. Qrafikin aşağısında rənglərin bəziləri qeyd edilib. Göy, yaşıl, qırmızı, sarı və çəhrayı. Solda isə rəngləri neçə şagirdin bəyəndiyi qeyd olunub. 600 şagirddən bəzilərinin sevimli rəngi burdakı rənglərdən fərqlidir. Gəlin, neçə nəfərin məlumatlarının qrafikdə qeyd olunmadığına baxaq. Yəni, neçə nəfər qrafikdəki rənglərdən fərqli rənglər söyləyib. Bunu tapmaq üçün qrafikə diqqətlə baxaq. Qrafikdə neçə nəfərin olduğunu bilsək, digərlərinin fərqli rəng seçənlərin sayı olduğunu taparıq. Deməli, qrafikə baxaq. Birinci sütunun hündürlüyü 90-dır. Deməli, 90 nəfərin sevimli rəngi göydür. Növbəti sütun 135-dir. Deməli, 135 nəfər yaşıl rəngi seçib. Digər sütun 75-i göstərir. Yəni, 75 nəfər qırmızı rəngi seçib. Sonda yerləşən sütunların dəyərləri isə eynidir. Deməli, sarı və şəhrayı rəngi söyləyənlərin sayı eynidir və 120-yə bərabərdir. Deməli, 120 nəfər sarını, 120 isə şəhrayını seçmişdir. Gəlin, bu rəqəmləri toplayaq. Yəni, qrafikdə olan sayıları cəmləyək və 600-dən neçəsinin qrafikdə olmadığını tapaq. İlk öncə təklikləri toplayaq. 0 üstəgəl 5 bərabərdir 5. 5 üstəgəl 5 bərabərdir 10. 10 üstəgəl 0 və üstəgəl 0 bərabərdir 10. İndi isə onluqlar mərtəbəsini toplayaq. 9 üstəgəl 3 üstəgəl 7 üstəgəl 2 və üstəgəl 2 bərabərdir 23. 23 vurulsun 10 bərabərdir 230. 23-ü 10-a vururuq, çünki onluqlar mərtəbəsidir. İndi isə növbə yüzlüklər mərtəbəsindədir. Gəlin toplayaq. Birinci və üçüncü yerdə duran ədədlərin yüzlüyü 0-dır. Bir yüzlük, üstəgəl bir yüzlük, bərabərdir iki yüzlük. Üstəgəl bir yüzlük daha. Bu edəcək 3 yüzlük. 3 yüzlük. Yüzlüklər mərtəbəsi olduğu üçün 100-ə vuraq. 3 vuraq 100 bərabərdir 300. İndi isə tapdığımız cəmləri toplayaq. 240 üstəgəl 300 bərabərdir 540. Deməli, 540 şagird qrafikdə qeydə alındı. Bizdən isə qrafikdə olmayanların sayı soruşulur. Deməli, ümumi say 600 olduğundan 600-dən 540 çıxsaq, qrafikdə olmayanların sayını alarıq. Hesablayaq. İlk öncə yüzlüklərdən başlayaq. 600 çıxaq 500 bərabərdir 100. 100 çıxaq 40, yəni 10 onluq çıxaq 4 onluq. O da bərabərdir 6 onluq və ya 60. Beləliklə, 60 nəfər Çinarənin qrafikindəki rənglərdən fərqli rəng söyləmişdir.